Qaxda ağır yol nəqliyyat hadisəsi baş verib. Reportun məlumatına görə hadisə şəhərin giriş hissəsində qeydə alınıb. Ağdaş rayon sakini 1987-ci il təvəllüdlü Şirinov Elvin Oktayoğlunun idarə etdiyi yük avtomobili ilə Qax rayon Qaratala kənd sakini 1991-ci il təvəllüdlü Qurban Məmmədovun sükan arxasında olduğu Mercedes markalı minik avtomobili ilə toqquşub. Hadisə nəticəsində minik avtomobilində olan bir nəfər müxtəlif dərəcədə bədən xəsarəti ilə Qax rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır.